Pandemiya dövründə Azərbaycanda nəqdsiz ödənişlərdən istifadə üzrə sıçrayış əldə edilib. 2020-ci ildə elektron bankçılıq yolu ilə cari hesablardan müştəri köçürmələrinin həcmi 95,7 milyard manat, ölkə daxilində ödəniş kartları vasitəsilə həyata keçirilən nəqdsiz əməliyyatlar isə 6,4 milyard manat təşkil edib. Azərbaycan Mərkəzi Bankı bu göstəricilərin hər ikisinin tarixi maksimum kimi qiymətləndirir. Yəni 2020-ci ildə ölkə daxilində nəqdsiz ödənişlərin həcmi ötən il ilə müqayisədə 34%, ödəniş kartları ilə əməliyyatlar isə 26% artıb ki, bu da iqtisadiyyatın kölgədən çıxarılaraq ağardılmasında ciddi irəliləyişdir. Ekspertlər bu məsələdə pandemiya dövründə əhalinin nəqd pulla təmasdan uzaq durmasının da böyük rol olduğunu deyir. Təsadüfü deyil ki, uyğun dövrdə Azərbaycanda təmassız əməliyyatların sayı 4,3 dəfə, pul həcmi isə 5,4 dəfə artıb. Əsas məsələ təbliğat və təşviqat məsələsidir. Təşviqat kimi, onu deyə bilərəm ki, ƏDV-nin geri qaytar portalının işə salınması ilə əlaqədar xeyli əhali, mən deyərdim ki, 100 minlərlə əhali həmin portaldan istifadə edir və ödədikləri vəsaitin hesablanan ƏDV-nin 10%-ni nəqd ödənişdə, 15%-ni isə kartla ödənişdə geri qaytara bilir. ƏDV-nin məsələn geri qaytarılmasında belə deyək ki, nəqd ödənişlə kartla ödəniş arasında 50% fərq var. Yəni nəqd ödənişdə nə qədər qaytara bilərsənsə 50% ondan çox həmin məbləğin 50%-dən çox kartla ödənişdə qaytara bilərsən. Və bu həm də insanlarda kassayla, ödəniş sistemi ilə təması azaldır. Dövlət vergi xidmətinin məlumatlarından belə görünür ki, əlavə dəyər vergisinin geri qaytarılması artıq əhali arasında yetərincə populyarlaşıb. Ötən ilin may ayında yaranmasından bugünə kimi ƏDV geri al.az portalında 1 milyon 340 min nəfər istifadəçi qeydə alınıb. Həmin vaxtdan bu yana vətəndaşlara ƏDV-nin geri alınması çərçivəsində 60 milyon manat qaytarılıb ki, bunun 26 milyon manatı 2021-ci ilin birinci rübünün payına düşüb.